Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hələ də Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonundan məhdud görmə şəraitindən dolayı yolunu azaraq Ermənistan ərazisinə keçən hərbi qulluqçularımız əsir kimi saxlanılır. Bu sözleri bir qazı açıqlamasında politolog İlyas Hüseynov Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən yolu azaraq itkin düşən Azərbaycan ordusunun iki əskərinin Ermənistanda saxlanılması ilə bağlı məsələ haqqında danışarkən deyib. Politolog qeyd edib ki, əsir götürülmüş hərbiçilərimizə qarşı işgəncələr verilir, təhqir olunur. Bunu yayılan video kadrlarda da müşahidə etmiş oluruq. Onlar hələ də Azərbaycana qaytarılmayıb. Ermənistan tərəfi saxta cinayət işi açaraq onları ittiham etmək, prosesi uzatmaqla onları Azərbaycana təhvil verməmək niyyəti güdür. Düşünürəm ki, onların həyat şəraiti, saxlanılma şəraiti ilə Azərbaycan tərəfi mütəmadi maraqlanmalı, Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları onları ziyarət etməli və beynəlxalq müstəvidə onların qaytarılması üçün bütün imkanlardan maksimum dərəcədə istifadə etməlidir. Digər tərəfdən Ermənistan tərəfi çalışır ki, Azərbaycanın qanunvericiliyini pozan diversantlarla onların mübadiləsinin təşkil olunmasına nail olsun. Lakin ilk növbədə onlara işgəncə vermək, onların psixologiyasına mənfi təsir göstərmək və üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməklə yanaşı Azərbaycana təzyiq etmək məqsədləri İrəvan tərəfindən qarşıya qoyulub.